Değerli izleyiciler, sizleri salamlayıram ve növbəti satışa çıxarılan mənzilimiz haqqında sizlere məlumat veririm. İlk öncə nəzərinizə çatdırıram ki, mənzil təmirsizdir, yəni padmayaq şəklində təqdim olunur. 3 otaqdan ibarətdir və Tiblisqi prospekti ilə Həsən Əliyev küçəsinin deməli kəsişməsindədir. İlk öncə biz daxil oluruq. Gördüyünüz qonaq otağıdır. Yəni zaldır, qonaq otağıdır. Qonaq otağından birbaşa demek böyle bir panorama açılır ve buradan açık yani balkona böyle keçid var. Elave olarak demeli iki sanitar qovşaqdan ibarətdir. Bu siz görürsünüz bunun koridorudur. Sanitar qovşaqları sizin nəzərinizə çatdırıram. Burada ayrı ayrılıqdadır. Buradan biz yataq otağına keçirik. Deməli yataq otağının vəziyyətini sizlərə göstərirəm. Burada deməli sanitar qovşaq və növbəti deməli yataq otağı. Buradan da deməli balkona çıxış var. Görürsünüz. Ve mətbəxi sizin nəzərinizə çatdıracağım. Mətbəx. Görürsünüz mətbəxi. Bu formadadır. Deməli, mənzilin sahəsi 132,5 kvadratdan ibarətdir. Təmiri gördüyünüz kimi, yəni padmayaqdır. Qiymət məsələsinə gəldikdə biz bunu əlavə olaraq mənzilə baxış keçirdikdən sonra müzakirə edə bilərik. Hər birinizə təşəkkür edirəm.